Bu yerleri, bu göyleri yağış yığır, gün qurudur. Bu dünyada çox şeyleri yağış yığır, gün qurudur. Gözümüzün yaşını da, bağrımızın başını da, qəbrimizin daşını da yağış yığır, gün qurudur. Gələn nədir, gedən nədir? Bələk nədir, kəfən nədir? Bu dünya öz kefindədir. Yağış yığır, gün qurudur. Ulduzların tozunu da, lap günəşin özünü də, lap yağışın özünü də yağış yığır, gün qurudur.